Mümin sözünün mənasını bilirsiniz necədir? Mümin əmin sözündəndir. Əmin nə deməkdir? Yəni hamı mümindən rahatdır ki, bundan mənə ziyan gəlməz. Abrımı qoruyar, malımı qoruyar, canımı qoruyar. Dil yarası vurmaz. Onun dilindən, əlindən amanda danışır. Mümin sözünün lüğətdə mənası budur. Sonra da vəsf eləyir Peyğəmbər ki, müsəlman o kəsdir ki, cəmaat onun dilindən, əlindən, hər işindən amandadır. Ham onun yanında özünü rahat hiss eləyir. Görəndə qoy bu görsün məni ki, bu mənim üzümə vurmayacaq. Bəzən biz qeybət deyiləmirik, böhtan datmırıq, amma elə baxırıq ki, baxışımızdan təkəbbür tökülür. Hansısa bir günahkarın günah əməlinə. Təkəbbür qoxusu gəlir. Kimisə nəsihət eləyirsənsə, bil ki, o səndən üstündür. Əvvəl onu bil. Sadəcə mən onu çox istəyirəm. Necə ola bilər özündən üstün adamı nəsihət eləyirsən? Məsələn deyirəm, biri məndən qəşəngdir, yaraşıqlıdır. Görürəm o məndən yaraşıqlı. Saçı biraz dağılıb, deyirəm saçı düzəldi. Bilirəm o məndən göyçəkdir, deyirəm saçı düzəldi. Mən ona saçı düzəldi deməklə o deməkdir ki, mən ondan qəşəngəm. Mənəvi məsələlərdə belə. O məndən üstündür, amma bunun eybi var, mənim ürəyim yanır. Çox istəyirəm onu, insansevər adamam, hərdən bir dəfə, ömürdə neçə dəfə çalışıram ki, əlindən tutam, kömək eləyəm.